Necəsiz bəybələrim? Çoxdan da mənim özümü görmüş. Yoxdur. Instagramdakılar dünən məni görüb azacıq da. Azacıqdan. Ayın 15-də mən Səlimin sənədlərini əks göstəriş üçün vermişdim. 10 gün ərzində mənə xəbərdarlıq ya hə ya yox gəlməli idi. Bura bizim başdan xarab səhiyyə olduğu üçün. Balıq başdan çürüyər, səhiyyənin 15 dənə yiyəsi var hamısındakı. Görəsən haradadır, gedim kartikasını tapım. 100% əmininlə deyirəm ki, peyvəndə icazə yoxdur deyə yazım. İndi baxacam. Ola bilsin nazirliyə verim, ola bilsin prokuratoriyadan şikayət edeyim. Baxacam da, gedim görüm anı ələkdir. Məsələrim şəhərdən poliklinikada idim. Deməli, poliklinikamız yazıb ki, zərdaba və vaksinlərə, peyvəndlərə qarşı allergiyası var. Və bizim dırnaqarası əziz təbib səhiyyə nazirliyi yazıb ki, əks göstərişə imtina. Hansı halından? Çünki apoflafaktik şok deyilər. Nədir? Şok deyilər, burada boğaz filan şişə bilər və insan boğulma olar. Yəqin səhiyyə naziri təbibində böyük. Mənim oğlum Allah eləməmiş vaksindən ölərsə, öz uşaqlarının meydini sayacaqlar qabağıma. 100% əminliklə deyərəm ki, oranın vəzifəli şəxsləri, nazirlərin övladları Qarabağa belə vuruşmayıb. Yəni, dezertirlərdir. Nəyəsə, indi başqa bir kodlan da yazdıq. Ensefalopatiyan qalıqlarını göstərməmişdilər, onu da yazdıq. Əgər olmarsa, görək 10 gün ərzində, mütləq olaraq Səhiyyə Nazirliyinin qaynar xəttinə, Səhiyyə Nazirliyinə, Nazirlər Kabinetinə, Ombudsmana və Prezident Aparatına məktub yazacağım. Orada da alınmasa Prezident Aparatına gedəcəm və prokuraturaya şikayət yazacağım. Bəlkə onda ağılları başlarına gələr. Yəni ki, bir sorğudan, sorğu verirsənsə, hər hansı bir müəssisə fərq etməz nəzərdədir. Yazırsan ki, bunun əsasında bu sorğunu verirəm. Protokol qayda budur. Və protokol qayda əsasında həmin sorğuya imtina gələrsə, təsdiq gələrsə və yaxud nəsə hər hansı bir cavab gələrsə, nəyin əsasında yazılır? Yox, imtina prosto başdan soldu imtina. Nəyin əsasında siz Səhiyyə Naziri imtina yazırsınız? Nəyin əsasında təbib imtina yazırsınız? Yəni səhiyyənin yəsi kimdir bilinmir. İstəyirsiniz gündə 1001 dənə nazir dəyişin, köhnə hamam, köhnə taz. Biri yazmışdım, bu nə qarqışlardır, canım azar qarqışdır, kör qarqışdır. Qarqışım da, ahım da üstlərindədir səhiyyənin yiyələrinin. İnşallah o müharibədən qaçan yetimləri, yetimçələri hələ özləri kimi səhlənkar həkimlərin qurbanı olsun, amin inşallah. Yəni bu dəfə mən poliklinikada təqsir görmürəm. Poliklinika yazır, göndərir. Poliklinika yazır, göndərir və onlar əsasız olur. Yəni, əgər sən əks göstərişə imtina yazırsan, işte, vaksin buna göstərişlidirsə xəstəyə, pasiyentə, vətəndaşa, sən deməlisən, nəyin əsasında mən deyirəm ki, bu vaksinin göstərişinə, əks göstərişinə imtina yazıram. İki eşiğin arpasını bölməyənləri otuzdurublar orada ona görə. Kimlərdə bu videolara, storylərə baxırsınız, zəhmət olmasa sosial medialarda paylaşın ki, bəlkə bir xalq bir olub birlik olsa bu səhiyyənin öhdəsindən gələ bilər. İnşallah da prezidentin qulağına çatar. Yenə də deyirəm, indi görək nə olacaq. Olmasa 903-ə zəng vuracağım, məktub formasında olacağım, lazım gəlsə prezident aparatına gedib qəbula düşəcəm və lazım gəlsə prokuraturaya can yazacağım. Heç olmasa ən azından imtina edirlərsə, imtinanın nəyin əsasında elədiyini göstərsinlər. Bir qədər savad yaxşı şeydir, o da Azərbaycanda səhiyyə işçiləri var, azacıq da olsa savad. Nə protokol qaydasında, nə sənədləşdirmə, nə kağızarlıqda, nə səhiyyə barəsində bizim Səhiyyə Nazirliyinin və təbibin işçilərində yoxdur. Əsas nədir? Pul, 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 cildə varsa pul. Həyat, wonderful. Sabahdan istəyirəm fizioterapiyaya gedim. Yəni dedim ki, həm ticarət, həm ziyarət, həm ticarət. Bizdə fizioterapiya var. İcbari sığorta çekini alırsınız və pulsuz gedirsiniz. Gərək nə olur inşallah. Pulsuz başımın yanıq kerosini mənə baha başı gəldi. Eti neymiş? AMR-ə gəldim Leyliyəm. Kerosin üçün maska, şampun filan aldım 6 manatdan. Nə bilim, saç daramaq üçün filan, bəs məkan, saç parfümü aldım. Evə gedəndə
Instagram'da bilmirəm ama YouTube'da göstərərəm. Çünkü Instagram'da göstərəndi sonra YouTube'da baxış sayı oldu. Dedim bir şey de var. Alın açın yine. Xatırladıram ki, Səlim peyvəndin nəticəsində ağır dərəcə təkan verib, ağır dərəcəli, əqli dərəcəli gerilik başlayıb və nit qabiliyyətini itirib. Çünki 5 nömrəli poliklinikada bir savadsız korrupsionerlərin müdafiə elədiyi Qurbanova Gülşən var idi. Ölüb, ölməyib, bilmirəm, ölübsə də görba gör olsun. Mənə sonra dedilər ki, onu verərdim məhkəməyə, maksimum 5-6 ilə alıb oturacaqdı. Evində, eşiyində ya da pul verəcəkdi, korrupsiyonersiz da müdafiəsini elənəcəkdi. Mən Allaha tapşırıram onları, hamısını. İnşallah, göydə azacıq da olsa Allahın ədaləti varsa, o Qurbanova Gülşənin 3 dənə qızı var, nəvələri də boyuna yaşıddır. Allah onları zəlil eləyib qoyar. Çünki mən hökumətə deyəndə siz korrupsiyonerliklə məşğulsuz, Səhiyyə Naziri istəyir. O vaxt da istəyir bu. Sizin uşaqlarınız belə günə düşsə, ağlınız belə gələr. Amma yox, sizin vəzifəlilərin uşaqlarının çoxu sarayda oturub. Niyə? Çünki utanırlar belələrini saxlamaq. Allah sizə cəza da verir, qanmırsınız. Çünki qanmazsınız. İnşallah yəqin prezidentə çatar və görər ki, səhiyyəsi nə gündədir. Bu yazıq prezident Qarabağla mı məşğul olsun, siz korrupsiyonerlərlə məşğul olsun, savadsız səhiyyə işçiləri ilə məşğul olsun. Valla, hamı söyür, deyir ki, o vaxtı Bağırovun vaxtında pis idi. Mən sizə indi Bağırovdan bir məsəl dövründə mənim babam katib işdi. Qarqamon işdi, Qarqamon içində belə bir rayonda. Deməli, yerdə lujalar olur, belə gölməçələr. Bağırov gəlib deyib, bu nə yol çəkilib gölməçə? Kimdir günahkar filan vəzifəli deyib, diş çök gölməçənin içində keçib, üstü yaşı olub deyib, gördün, sənə diz çöktürdüm, getdim. O xalq da oradan keçirsən, xalqın qayğısına qalmırsan, cibrin qayğısına qalırsan. Bax, elənçinə. Düzdür, bəlkə də pislikləri olub Azərbaycana, amma elənçinələrin başından gələn məhz Bağırov olubdu. Ona görə də Allah rəhmət eləsin, bu dəqiqə o cür birisi olsaydı, səhiyyəni diş çöktürərdi. Ayb olsun sizə. İmtina yazırsınız, heç olmazsa yazın, nəyin əsasında. Baxın, səhiyyənin qoyduğu uşaqdır, bax, bugünə qoyduğu uşaqdır. Allah sizin, dində əzlədi ki, qalqış eləmək. Səhiyyədə küldən gül törənə bilməz. Onların uşaqlarının təqsiri, o nazirlərin, nazir müavinlərinin vəzifəli şəxsinin uşaqlarının təqsiri onların haramzadə ataları olmaqlarıdır. Haramzadə anaları olmaqlarıdır. Əgər azacıq da olsa Allahın ədaləti varsa, bu dünyada da, o dünyada da o haramzadə nazirləri, nazir müavinlərini, onlardan törənənləri və onların o cür haramzadə böyüdən, haramzadə valideynlərinin cəzası verilər. Amin. İnşallah. Biraz Quranı açın oxuyan 777.777.777 dəfə həccə gedib şeytana daş atmayın. Çünki siz elə haramzadəsiz. Şeytan abratını sizə daş atır. Ayb olsun. Bir sözlə, səhiyyədə istəyir İnsanov olsun. İnsanovu tutun, Şxaliyevi gətirin. Şxaliyev getsin, Ramil gəlsin. Ramin getsin, obrusu gəlsin. Əli gəlsin, Pirvəli gəlsin. Mən sizə 100% əminliyinlə deyirəm, ermənidən betərdilər. Bəlkə də erməniyə işləyirlər. Azərbaycan xalqının ölüm sayı artıq olsun, Azərbaycan xalqının üstündə eksperiment aparırlar, Azərbaycan xalqını öldürmək istəyirlər, qanını pozmaq istəyirlər, çünki çoxunun qanında erməni qanı var. Yaxşı hamı da yaxşı bilir ki, kimlərin arvadları o vaxtdan qalma ermənidir. Yadınızda saxlayın, kiminsə qanında, hətta 1/4 qan belə erməni qanı varsa, o erməni pərəst olur. Nə istəyirsiniz eləyin? İnşallah cənab prezident yəqin xəbər çatar ona. Onsuz da yenə imtina gələrsə, mən korrupsiya, DTX-ya, prokuraturaya, prezidentin öz qəbuluna düşəcəm, Milli Məclisdə öz deputatımızı tapacam, hər yana deyəcəm. İmtina verirsinizsə, savadınızı işlədin və orada əsas yazın. Protokol qaydasını öyrənin. Adınızı həkim qoymuşsunuz. Həkim də deyilsinizsə, səhiyyədə nə ölümünüz var? Adi protokol qaydasını bilmirsinizsə. Deyir, valla yalan doğru Allah şeydə, atalar deyir, özü qazan qoyuya, özü düşər. İnşallah səhiyyədə, bu vaxtacan olan səhiyyədə və bundan sonra pis işləyəcək səhiyyədə ki, nazirlər, müavinlər, bütün vəzifəli şəxslər və onlardan törənən haramzadələr, valideynlər də sağdırsa onlar, hələ özləri kimi zəlil qalmışların badına gedərlər. O dünyada da onlar böyüdən, doğub, törədən valideynlər, özləri və haramzadə törəmələri cəhənnəm odunda yanar inşallah. Əcəb deyirəm, qarğış eləyirəm, düz deyirəm, qarğış eləyirəm, haramzadələrə haqqımı halal eləmirəm.
O hara nə qarğışdı eləyirsən deyənləri görməli. Siz o savadsız həkimlərin badına gedəsiz, sonra gedərsiz ruhlarına ehsan oxutdurarsınız. Məndən bu qədər.